Məhəbbətli, xoş gəlmisiniz. Bu günləri sizlə birlikdə 2-ci sinif riyaziyyat yarpaq testlərindən iki rəqəmli ədədlə bir rəqəmli ədədin toplanması mövzusunda olan çalışmaları həll edəcək. Gəlin birinci çalışmamıza baxaq. Modelə verilmiş ədədlərin cəmi neçədir? Birinci modeldə onluq mərtəbəsində 4, təklik mərtəbəsində isə 2 olan ədəd verilmişdir. Bu da 42 edir. İkinci ə, modelimizdə isə onluq mərtəbəsində 0, təklik mərtəbəsində isə 3 dairə olan ədəd verilmişdir. Bu da 3 deməkdir. İndi bizdən bu 2, 2 ədədin və rəqəminin tamını istəyir, yəni 42-nin üzərinə 2 gələcək təkliklərinin altına yazaq. 2-nin üzərinə 3 gəldikdə 5 edir. Təkliklərin altına yazdık. 4-ün altında heç nə yoxdur. Biz onu 0 olaraq qəbul edirik. 4-ün üzərinə də 0 gəldikdə 4 edir. Bunu da onluqlar mərtəbəsində yazırıq. Cavab 45 etdi. Bu da A variantında yazılmışdır. Cavabımız A variantı 45. İndi ikinci çalışmamıza baxaq. Verilən əməllərə görə çəhrayı ulduz üstə gələn mavi ulduz ədədlərinin cəmi neçədir? Gəlin bunları hesablayaq. Çəhrayı ulduzda 20-nin üzərinə 4 gəlinib. Görə, neçədir? 20 + 4. 0-nın üstünə 4 gəldikdə 4 edir. Təklikinin altına yazaraq Burada 0 olduğunu qəbul etsək, 2-nin üzərinə də 0 gəldikdə 2 iki edir. 2-ni onluqlar mərtəbəsində yazırıq. Deməli, çəhrağı ulduz 24-dür. Gəlin qeyd edək. 24. 0 + 5. Bilirik ki, 0-nın üzərinə 5 gəldikdə 5 edir. İndi isə 24-ü və 5-i toplayırıq təklik təklikin altına yazdık. 4'ün üzerine 5 geldikdə 9'dur. Təkliklərə yazırıq. 2'nin altında heç nə yoxdu. Onu da 0 olaraq qəbul etsək, 2'nin üzərinə 0 gəldikdə 2'dir. Bu da etdik 29. C variantında 29 yazılmışdır. Deməklik cəhrəyi ulduz, yəni 24 üstə gəlirsə mavi ulduz, yəni 5, yəni 24 ilə 5i topladıqda 29 edir. İndi isə 3-cü çarxışmamıza baxaq. Verilmiş əməllərdən hansı səhvdir? A variantına baxaq. 2-nin üzərinə 5 gəldikdə 7 edir. Tək iklən mərtəbəsinə yazıblar. 5-in altında heç nə yoxdur. Onu 0 olaraq qəbul etsək 5-in üzərinə 0 gəldikdə 5-dir. 5 ilə onluqlar mərtəbəsinə yazılırlar. Bizə nə isə səhv cavabı istədiyinə görə bu doğru olduğuna görə bunun üzərinə xətt çəkirik. İndi B variantına baxaq. 3-ün üzərinə 4 gəliblər. Edib 8. Xeyr, 2-nin üzərinə 4 gəldikdə edir 7. 7-ni təkliklər mərtəbəsinə yazırıq. 8-in altında isə heç nə yoxdur. Onu 0 olaraq qəbul edirik. 8-in üstünə 0 gəldikdə də 8 edir. Yəni cavab 87 olmalı idi. Lakin burada 88 yazılıb. Bu əmək səhvdir. Buna görə də bunu cavab olaraq götürürük. Bizdən səhv olanı soruşur. İndi gəlin 4-cü çarxmamıza baxaq. Yuxarıdakı cədvələ görə qar denəsi nə cədir? Gördüyünüz kimi burada çarpaz olaraq gəlir, toplanır. 13 üzərinə 4 gəliblər edib 17. Biz isə 31-in üzərinə 5 gələcəyik, alınan cavabı variantlarda tapacağıq. 31 + 5. 1-in üzərinə 5 gəldikdə 6-dır. Təkliklər mərtəbəsinə yazırıq. 3-ün altında da heç bir ə e, rəqəm yoxdur, onda 0 olaraq qəbul etsək, 3-ün üzərinə 0 gəlsək 3 üç edəcək. 3-ü də onluqlar mərtəbəsinə yazırıq. Cavab edir 36. 36 də B variantında göstərilmişdir. Bu məsələmizin də həlli belə olacaq. İndi isə 5-ci çalışmamıza baxaq. Burada bizdən ulduz və Gül işarəsindən hansı rəqəm olduğunu tapmağımız istənilir. Gəlin tapaq. Burada misallar göstərilmişdir. 4-ün üzərinə 3 gəlinibdir, 7-də 7, təkliyə mərtəbəsinə yazılıbdır. 7-nin yanında 6 görürsünüz. Burada ikinci hissəyə baxsaq, görərik ki, onluqlar mərtəbəsində heç nə yoxdur. Yəni bura 0-dır. 0-nın e, üstünə neçə gəldikdə 6 edir. Təbii ki 6 gəldikdə edir. Yəni ulduz 6 olacaqdır. Bura yazırıq 6. Gəlin yoxlayaq. 64 + gəlinsin 3. 7-nin üzərinə 3 gəldik. 7 6-nın altında heç bir rəqəm olmadığına görə 6-nı 7-nin yanına yazırıq. Edir 67. Gördüyünüz kimi tapdığımız həll doğru oldu. İndi isə ikinci misalımıza baxaq. 94 üstə gələnsin. Qar e, buna güldüyə gül bərabərdir 99. Burada 5 olacaq. Gəlin bunu yoxlayaq. Çünki 4-ün üzərinə neçə gəlsə 9 düz edər? 5 gəlsə 9 edir. 94 üstə gəlsin 5. 4-ün üzərinə 5 gəldikdə 9 edir. 9-un altında heç bir rəqəm olmadığına görə ona 0 qəbul edirik. Belə yazaq. Bunu beyninizdə yazışdınız. 9-un üzərində 0 gəldikdə edir. 9. 9-u da onluqlar mərtəbəsinə yazırıq. Gedir 99. Deməli, 5 də gülün e, rəqəmidir. 6 5. İndi baxaq görək, hansı variantda ulduzun altında 6, gülün altında isə 5 göstərilib. Gördüyünüz kimi, C variantında ulduzun altında 6, gülün altında isə 5 göstərilmişdir. Cavab C variantıdır. İndi isə gəlin 6-cı çarxmamıza baxaq. Cəm modelə verilmiş ədədlərin hansından böyükdür? Gəlin bunu hesablayaq. 24^3. Alt alta hesablayaq, daha asan olsun. 4-ün üzərinə 3 gəlirik, edir 7. Təkliklər mərtəbəsinə yazırıq. 2-nin altında heç bir şey olmadığına görə 0 qəbul edirik. 2-nin üzərinə də 0 gəldikdə 2 edir. Cavab 27-dir. Gəlin burada balaca 27 yazaq. İndi deyir ki, bu cəm, yəni 27, burada göstərilən ədədlərin hansından böyükdür? A variantında saysaq görərək burada bizə 28 göstərilib. Biz bilirik ki, 28 27-dən böyükdür. 27 28-dən kiçikdir. Bizə isə lazımdır 27 e, böyük olsun hansısa ədəddən. B variantına baxırıq. B variantında baxdıqda görürük ki, burada bizim üçün 25 kub yerləşdirilibdir. Bu həqiqətən də Ə, yəni burada 27, 25-dən böyükdür. Yəni bu doğru cavabdır. Digərində isə 30 göstərilib C variantında. 30 da 27-dən böyük olduğu üçün bu cavab doğru olmayacaq. Cavab B variantıdır. Keçirək 6-cı, E üzrəkdəmi, 7-ci çalışmaya. Verilən əməlin nəticəsi ə, nəticəsinə hansı şagird doğru söyləyib? 4 onluq 5 təklik, 4 onluq, 5 təklik 45 edir. Üstə gəlinsin 3 təklik. Yəni 3. Təkliyi təkliyin altına yazırıq. 5-in üzərinə 3 gəldikdə 8 edir. Təkliyin altına yazırıq. 4-ün altında heç bir şey olmadığına görə 0 gəb bul edirik. 4-ün üzərinə 0 gəldir edir 4. Yəni 48. İndi özümüz hesablayaq görək 48 neçə onluq, neçə təklikdir? 48 4 onluq, 8 təklikdir. Yəni cavab burada B variantı olacaqdır. B variantındakı uşaq doğru e, söyləmişdir. İndi isə 8-ci çalışmamıza baxaq. A, B və C-nin yerinə hansı ədədlər olmalıdır? Baxaq. Anın üzərinə 7 gəliblər 38 edir. Hansı ədədin üzərinə 7 gəlsə 38 edə? Bunu iki rəqəmli ədəddən bir rəqəmli ədədin çıxılması mövzusunda daha aydın sizə edəcəm. Gəlin indi bunu çıxaq. Bunu çıxmaqla daha asan bir şəkildə həll edə bilərsiniz. Baxın. Təcili təklinin altına yazırıq. 8-dən 7 çıxdıqda 1 edir. 2-də yazırıq bura. Yəni 31. A 31 olmalıdır. Baxaq görə həqiqətən də doğrudurmu? 1-in üzərinə 7 gəlləri edir. 8. 3-ün altında da ə, heç bir şey olmadığına görə 0 qəbul edirik. Bu da edir 3. Yəni 38 edir. İndi gəlin ə, B variantına baxaq. B variantının üzərinə 3 gəldirlər, izirsən e, B hərfinin üzərinə 3 gəldirlər 46-dır. Gəlin bunu da çıxma üsulu ilə həll edək. Onsuz digər dərsimizdə bunu izah edəcəktim, gəlin izah edim hətta. 46-dan 3-ü çıxırıq. Toplamadır, biz amma çıxırıq. Ki e, çünki B hərfinə tapmalıyıq. 6-dan 3-ü çıxırıq. Edir 3. Təkliklə mərtəbəsini yazırıq. 4-ün altında heç bir şey yoxdur, bunu 0 qəbul edirik. 4-dən də 0 çıxdıqda 4 edir. Yazırıq onluqlar mərtəbəsinə. Yəni cavab 43 olacaq. B variantı 43-dür. 3. C-yə, C hərfinə baxaq. C-nin üzərinə 4 qəliblər edib 89. Bunu da çıxma üsulu ilə həll etsək daha asan olacaq. Çıxacağı 4-dür. Təkliyi təkliyin altına yazırıq. 9-dan 4 çıxaraq qeyd edirik 5, təkliyin altına yazırıq. 5-in altında heç bir rəqəm yoxdur, 0 qəbul edirik. 5-dən 0 çıxdıqda 5 edir. Yəni cavab 55-dir. C hərfi 55 ədədinə uyğundur. İndi baxaq görək, hansı variantda A 31, B 43, C isə 55-dir. Gördüyünüz kimi, ilk gözə çarpan B-də A 31, B 43, C isə 55-dir. Bu misal məsulunda hələ belə olacaqdır. Belə ö, misalları çıxma üsulu ilə həll etsəniz Ə birinci toplananı daha asan şəkildə tapa bilərsiniz. İndi gəlin 9-cu çalışmamıza baxaq. Fikrimdəki ədədin üzərinə bir rəqəmli ən böyük cüt ədədi əlavə edəndə onluqların sayı 7, təkrliklərin sayı isə 9 olur. Bu hansı ədəddir? Belə məsələləri tərstdən həll etsəniz daha asan olacaq. Tərsdən həll edək. Deyir ki, oluqların sayı 7, təkiklərin sayı 9 olur. Yəni 79 olur. Bura yazaq. 79 olur. Deyir ki, bir rəqəmli ən böyük cüt ədəd. Bir rəqəmli ən böyük ədəd 9-dur. Lakin bu təkdir. Bizə cüt olan lazımdır. Ona görə də 8 olacaq. Həm ən böyük bir rəqəmlə ədəddir, həm də ən böyük bir rəqəmli cüt ədəddir. 9 tək ədəddir. 8 bir rəqəmli ən böyük cüt ədəddir. Bizə isə deyilib ki, buradan bir özümüz misal qururuq. A-nın üzərinə bayaqki misal kimi A-nın üzərinə 8 gəlinib edilib 79. Biz dedik ki, belə misalları tapmaq üçün çıxma əslandan istifadə edəcək. Cəmdən ikinci toplananı çıxırıq. 79-dan 8-i çıxırıq. 9-dan 8 çıxdıqda 1 edir, təkliyiklərə yazırıq. 7-nin altında heç bir şey yoxdur, 0 olaraq qəbul edirik. 7-dən 0 çıxdıqda 7 edir. Yəni cavabımız 71 olacaqdır. Şərhləyək. Gəlin indi bunun doğruluğunu yoxlayaq. 71 üzərinə gələsin 90 e, üzərinəm 80 edir 79. Bunu alt-altaya hesablaya-ara tapa bilərsiniz. Cavab C variantıdır. Keçirik 10-cu çalışmamıza. Yuxarıdakı ifadəyə görə Gül yerinə hansədəd yazıla bilər? Burada bir müqayisə verilmişdir. Biz buradakı gülün yerinə elə dəd yazmalıyıq ki, 60-ın üzərinə həmin rəqəmi gəldikdə 67-dən kiçik olsun. Gəlin variantları bir-bir yoxlamaqla tapaq bunu. 8 göstərilib bu cavab variantında. 60-ın üzərinə 8 gələk. Təkliyi təkliyinin altına yazdım. 0-nın üzərinə 8 gəldikdə 8 edir, təkliyə yazırıq. 6-nın altında heç bir şey olmadığına görə bunu 0 qəbul edirik. 6-nın üzərinə 0 gəlirik, 68 e, 6 edir. Budan 68 cavabını əldə etməyimizə yardım olur. İndi bura da o zaman olacaq ki, 68 kiçikdir 67-dən. Xeyr. 68 67-dən böyükdür. Yəni bu işarə belə deyil, bel olmalı idi. Ona görə də A variantı düzgün cavab deyil. Üzərinə xəçək edirəm. B variantına baxaq. 60-ın üzərinə 6 gəlirik. Edir 60 6. 0-ın üzərinə 6 gəldiyi 6, 6-nın altında heç bir şey olmadığına görə 0 qəbul edirik, 6-nın üzərinə də 0 gəldiyi 6 edirik. Onluqlar məktəbəsinin yazırıq. O zaman müqayisə belə olur. 66 < 67-dən. Bəli, bu doğru cavabdır. 66 67-dən kiçikdir. B variantı düzgündür. Əgər C variantını götürsəydik, onu da yoxlayırıq. 60-ın üzərinə 7 gəldikdə 67 idi. 67 ilə 67 bərabər olur. O zaman bu işarəni qoymalıyıq. Ona görə də cavab B variantı olacaqdır. İndi 11-ci çalışmamıza baxaq. Yüzlük kvadrat əsasən aşağıdakılardan hansı səhvdir? Gəlin yüzlük kvadratı dolduraq, daha sonra isə bu variantlara baxaraq səhv olan cavabı tapaq. biz kimi burada üçbucaq 1, açar 2, örümçək 4, A hərfi 25, e, velosiped 23, bulud 21, e, eynək 49, e, 43, B hərfi isə 45 ədədini aldı. Burada e, variantlara baxaq, görək hansı doğrudur. A variantında göstərilib ki, 21 üzerinə gəlensin 4 bərabərdir a yəni 25 25 21-in üzərinə 4 gəldikdə 25 edir. Gəlin bunu yoxlayaq. 1-in üzərinə 4 gəldik 5 təklikləri yazaraq 2-nin altında heç nə yoxdur, 2-ni yazaraq 5-in yanına onluqlar mərtəbəsinə. Edir 25. Bu doğrudur. Bizdən isə səf olan cavabı soruşur. Ona görə də A-nın üzərinə xətt çəkirik. B variantına baxaq. B variantında isə deyir ki, 43 eynək 43 idi. Üzərinə gəlsin 1 = B variantı da, yəni B hərfi də 45. 43-ün üzərinə e, 43-ün üzərinə 1 gəldikdə 45 edirmi? Gəlin bunu özümüz yoxlayaq. 43 üstə gəlinisim 1. 3-ün üzərinə 1 gəldikdə 4 edir. 4-ün altında heç nə yoxdur. 0 olaraq qəbul edirik. 4-ün üzərinə 0 gəlirik, edir 4. Edir 44. Burada isə 45 yazılmışdır. Səf olanı istəyir. Ona görə də bunu cavab olaraq götürəcək. Çünki bu Burada göstərilən misal səhvdir. C variantında da özünüz hesablayaraq görə bilərsiniz ki, C variantı da doğru cavabdır. Yəni doğru misaldır. Lakin bizə səhv olanı istədi. Yenə təkrər edirəm, ona görə B variantını götürürük cavab olaraq. 12. Arzunun 3 yaşı var. Akif Arzudan 31 yaş böyükdür. Rafiq isə Akifdən 4 yaş böyükdür. Rafiqin neçə yaşı var? Bunun həlli belə olacaq. Ə Əkif Arzudan 31 yaş böyükdürsə, Arzunun da 3 yaşı varsa, 31-in üzərinə 3 gələcək. Gəlin burada yazaq alt alta. Toplayaq. Təkliyi təklinin altına yazdık. 1-in üzərinə 3 gəldikdə edir 4. 2-nin altında heç bir rəqəm yoxdur. 0 olarak kabul edirik. 3'ün üzerine de 0 geldik de 3 edir. Yani Akif'in 34 yaşı var. Deyir ki indi. Rafik Akif'den 4 yaş büyüktür. Yani 34'den 4 yaş büyüktür. 34'ün, bunu da buradan yazak. 34'ün üzerine 4 gelecek. Tekliği, tekliğin altından yazmağı unutmayın. Gördünüz üzərinə 4 gəldikdə 8 edir. Təkliyə yazırıq. 3-ün altında heç nə olmadığını görə onluğa 3 yazırıq. Cavabıdır 38. Bizdən Rafiqin yaşını soruşur. Burada oldu. Arzunun 3 yaşı, Akifin 34 yaşı, Rafiqin isə 38 yaşı oldu. Siz bunu e, sətr üzrə yasanız e, həlli Yəni dəftərinizə elə yazın. Belə hesablayarkən isə alt-alta yazmağımızı tövsiyə edirəm. İndi isə variantlara baxaq. Variantlara baxdıqda görürük ki, 38 A variantında qeyd olunmuşdur. Cavab A variantıdır. Bugünkü testimizdə bu qədər idi. Ümid edirəm ki, izahımı bəyənmisinizdir. Bu tipli videolar paylaşmağa davam edəcəyəm. Növbəti mövzumuz isə olacaq iki rəqəmli ədədlə bir rəqəmli ədədin çıxılması. Onu da izah edərək testlərini həll edəcəyik. Bu arada onu da bildirmək istəyirəm ki, bəzi testlərin qarşısında ulduz görürsünüz, bəzilərində isə yox. Bu deməkdir ki, Hansı testin qarşısında ulduz yoxdursa, məsələn, 2-ci çalışmada ulduz yoxdur. Bu, asan səviyyəli sualdır deməkdir. Əgər sualın qarşısında 1 ulduz varsa, bu, orta səviyyəli sual deməkdir, orta çətinlikdə sual deməkdir. Əgər sualın qarşısında 2 ulduz varsa, bu onun biraz daha çətin səviyyəli ə sual olduğunu göstərir. Məsələn 11 digərlərlə nisbətən biraz daha çətin səviyyəli sual idi. Lakin ə, biraz başırdıqda bunların hər birini asanlıqla həll etmək mümkündür. Ə, bu qədər. Ümid edirəm ki, bəyəndiniz dərsimizi. Kanalıma abunə olmağı, videolarımı bəyənməyi, dostlarınızla paylaşmağı unutmayın. Sizləri çox sevirəm. Sağ olun.